Salam əleykum dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Yeni bir işimiz var, sizə təqdim eləmək istirdim. Adidas markasına aid olan bir belə bir krasovkamız var. Müştərimiz gətirib bunun içərinin divarı parçası dağılıb, içinin stelkası dağılıb. Bunun parçasını ümumi olaraq dəyişib bərpa eləyəcəyik. Həmçinin də bu tayında da boğaz hissələr dağılıb, içi dağılıb, içi dəyişilməlidir və ümumi olaraq zamuş materialı rəhlənməlidir, dərisi rəhlənməlidir və ayaqqabı ümumilikdə yenidən restavrasiya olub müştərimizə təhvil veriləcək. Sizin də belə yenilətmək istədiyiniz ayaqqabılarınız varsa, buyurub bizlə əlaqə saxlaya bilərsiniz. Salam bir daha dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Söz verdiyimiz kimi müştərimizin ayaqqabısını bərpa elədik. Bunun boğaz hissəsini ümumi olaraq hamısını təmiz dəri, təmiz parça ilə dəyişdik. Bu hissələri cırılmışdı. Bunun hamısını dəyişdik və içinin stelkasını təmiz dəri ilə bərpa elədik və ümumi olaraq ayaqqabımızı da rəhlədik. Üstünə rezin ip qoyduq müştərimizin rahat istifadə eləmək üçün. Özünüz də görürsünüz, möhtəşəm dəyişikliyi. Zamuş hissəsini də rəhləmişik. Bu tayında da eyni işləri görmüşük. Nəticə çox gözəl alınıb. Sizlər də ayaqqabılarınızda belə bir dəyişim istəyirsinizsə, buyurub bizlə əlaqə saxlaya bilərsiniz.